Ermənistan Azıq mağarasında qanunsuz yolla aşkarladığı qədim nümunələri xaricə satıb. Milli Elmlər Akademiyasının şöbə müdürü Elnur Kəlbizadə bildirib ki, Azıq mağarasında aparılan qanunsuz qazıntı işlərinə 2002-ci ildən başlayaraq Böyük Britaniya, İrlandiya, İspaniya və İtaliyadan arxeoloji ekspedisiyaları cəlb edilib. 300-500 min il bundan əvvəl yaşamış insanların izləri, alətləri və qədim heyvanların aşkar olunmuş sümükləri ekspedisiyanın sonunda Ermənistan və Qərb ölkələrinin muzeylərinə göndərilir, yaxud müxtəlif ölkələrə qanunsuz şəkildə satılır. Bunun qarşılığında isə xaricdən gətirilən dırnaqarası alimlərə öz əsərlərində Azıq mağarasını erməni abidəsi kimi təqdim etmək tapşırığı verilir.